Bu cins dərsində ammoni hidroksidini turşularla qarşılıqlı təsirinə əyən olaraq çıxdıracaq və ammoni klorunun alınmasını müşahidə edəcək. 2. Kolba götürürük və içərisində birinə klor turşusu əlavə edirik. Və kolban divarları islanına qədər bunu qarışdırırıq və boşaldırıq. İkinci kolbamıza isə ammoniak əlavə edirik. Və ammoni hidroksid klor turşusuna qarşılıqlı təsirindən alınan ammoni klorid ağ tüstü şəklində kolbaya dolur.